O telefonun içindəkiləri qorumaq üçün doğum tarixini şifrə kimi istifadə etmir. O nəinki telefonun daxili, həmçinin xaricinə də çox fikir verir. O hətta telefonun ekranını qorumaq üçün hansı örtüyün yaxşı olduğunu da bilir. Telefonlarınızı yerə qoyun və dinləyin. O gəlir. Alış kişi. Elə bilirsiniz ki, texnika, telefon və aksesuarlar haqqında ancaq gənclər bilir? Mən nə qədər qoca olsam da dəyərəm min cavana. Ömrümün məşədibat yaşında sizə telefon örtüklərindən danışacağım. Örtüklər əsasən iki cür olur, silikon və şüşədən. Daha çox istifadə olunan silikon örtüklərdir. Çünki qiyməti sərfəlidir. Amma onlara da ki, cızıq tez düşür. Vay o gündən ki, cibdə açarla və ya qəpiklərlə yan-yana olsunlar. Belə örtüklər telefonun ekranını cızıqdan qorusa da, zərbəyə qarşı davamlı deyil. Hətta ən bahalısı hesab olunan mat örtük də. Mat örtüyün əsas üstünlüyü odur ki, üzərində barmaq ləkələri saxlamır. Amma bu örtüklərdən istifadə edəndə nəzərə alın ki, o ekranın işığını xeyli azalda bilər. Birində de. Bir də var şüşə örtük. Keyfiyyətli şüşə örtük maksimum dərəcədə şəffaf olmalı və ekranın işığına təsir etməməlidir. Şüşə örtüklərin qalınlığı da fərqli olur. Nisbətən nazik olanlar istifadə üçün rahat olsa da, qalın örtüklər zərbəyə qarşı daha dözümlü olacaqlar. Alış kişi bilir də. Bir də çalışın, telefonun ekranını tam bağlayan örtüklərdən istifadə edəsiniz. Kənarlardan biraz yer qalsa belə, həmin hissə əzilə bilər.